Jurnalistlər ekstremal şəraitdə ictimai birliyi, azərbaycançılıq və hərbi vətənpərvərlik hisslərinin təbliğinə həsr olunan sənədli filmin hazırlanması layihəsi çərçivəsində Azərbaycan və azərbaycançılıq sənədli filmini hazırlayıb. Bugün Beynəlxalq Mətbuat Mərkəzində keçirilən təqdimat mərasiminin giriş nitqi ilə açan Jurnalistlər ekstremal şəraitdə ictimai birliyinin sədri Firuzə Bəyməmməd qızı qonaqları salamlayaraq film haqqında məlumat verib. O bildirib ki, sənədli film Azərbaycan Respublikasının prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə çəkilib. Yarandığı ildən cəmiyyəti narahat edən müxtəlif məsələlərlə bağlı layihələr icra edən Jurnalistlər ekstremal şəraitdə ictimai birliyi 2019-cu il üçün həyata keçirdiyi layihə çərçivəsində hazırladığı filmdə maraqlı addım atıb. Belə ki, sənədli filmdə müxtəlif yaşlarda və fərqli işlərlə məşğul olan sadə vətəndaşlar öz fikirlərini bildiriblər. Azərbaycançılıq ideologiyası haqqında indiyə qədər hazırlanan bütün sənədli filmlərdən fərqli olaraq, yalnız bu filmdə qeyri-rəsmi şəxslər və aprel şəhidlərinin valideynləri, həmçinin hərbiçilər çəkiliblər. Filosof Nizaməddin Şəmsizadə Azərbaycançılıq ideologiyası haqqında olduqca əhəmiyyətli fikirlər bildirib. Qeyd edək ki, may ayının 1-dən başlayan layihə 4 aylıq idi və sentyabr ayının 1-də başa çatmalı və film avqust ayının sonlarında cəmiyyətə təqdim olunmalı idi. Ancaq müəyyən səbəblər üzündən filmi ictimaiyyətə bugün nümayiş etdiriblər.